Avropa Şurası Parlament Assambleyası sonuncu iclasında Azərbaycanda mətbuat azadlığı olmadığını bildirdi. Yəni, beynəlxalq təşkilatlar neçə illərdir artıq Azərbaycanda mətbuat azadlığının olmadığını bildirir. Lakin hakimiyyət bunun tam əksinə deyir və hətta həmin iclasdan sonra Rəfai Hüseynzadə, Milli Məclisin deputatı, həm də burada Azərbaycan təmsil edən bir deputat qeyd etdi ki, bu qərəzində sizcə Azərbaycanda mətbuat azadlığı varmı? Bəli, çox haqlısınız ki, beynəlxalq təşkilatlar və beynəlxalq qurumlar illərdir Azərbaycanda mətbuat azadlığının normal olmaması barədə məlumatlar dərc eləyiblər. Bu barədə öz hesabatlarında informasiyaları dəfələrlə veriblər. Azərbaycanda mətbuat azadlığının məhdudlaşdırılması həddindən çoxdur. Azərbaycanda rəsmi formada senzura olmasa da, mətbuatın total olaraq idarə olunması bu və ya digər şəxslər tərəfindən həyata keçirilmiş olmağına rəğmən Azərbaycanda mətbuat sensural bir mətbuat formasına gəlib çevrilibdir və azad şəkildə fəaliyyət göstərən mətbu orqanlar və mətbuat nümayəndələri varsa, blogerlər varsa, bunlara qarşı çox ciddi şəkildə baskılar və təzyiqlər davam eləyir. Çünki bu baskılara və təzyiqlər tək, yəni belə deyim, yüngül formada deyil, hətta həbslərlə müşahidə olunan baskı formaları var. Şəxsən mənim özümə qarşı nümayiş olunubdur bu hərəkətlər. Çünki heç bir halda eləmədiyim hərəkətlərdən yana mənim özüm məhkumluq həyatı yaşamışam, siyasi məhkum olmuşam. Və həmçinin onu da qeyd eləmək istəyirəm ki, mənimlə yanaşı bir sıra jurnalistlər, o cümlədən blogerlər də bu kimi təzyiqlərə məruz qalıbdılar. Mən Stefan Şennakın çıxışına baxdım, hansı ki Azərbaycan üzrə həm məruzəçidir. Stefan Şennak mən həbsdə olarkən də mənimlə gəlib görüşmüş olan şəxslərdəndir və onu mən qeyd eləmək istəyirəm ki, biz onunla da bu məsələləri ciddi şəkildə müzakirə eləmişik zamanında və Azərbaycanda mətbuatın azadlığının görünməsinin, olub-olmamasının müəyyənləşdirilməsinin ən rahat yollarından birisi mətbuatda reklamların getməsidir. Kanal 10 üçün bugün 475 min auditoriyasının olmasına baxmayaraq, real olaraq bu auditoriya heç bir reklamı görə bilmir Kanal 13-də. Çünki insanlar Kanal 13-də gedən, səsləndirilən fikirlərə inanırlar və baxırlar. Amma hər hansısa bir sahibkar bu media qurumu ilə işləməkdə maraqlı deyil, çünki onun üçün bir problem yaradıla bilər. Hakimiyyətin ruporu olmayan bir media vasitəsində fikirlərin səsləndirilməsi insanlar üçün təhlükəlidir. İnsanların özləri qorxurlar, çəkinirlər bəzən bu hallardan. Amma total olaraq hakimiyyətin nəzarəti altında olmayan media qurumlarına və resurslarına qarşı bu gündə baskılar bu və ya digər formada davam edir. Sizcə buna səbəb nədir? Buna səbəb, əslində çox səbəblər var, amma ən başlıca səbəbi ondan ibarətdir ki, bizdə hakimiyyətin bu sahəyə baxan şəxsləri, hansı ki mətbuat azadlığından danışırlar, amma Azərbaycanda mətbuat azadlığı olmuyor. İndiyənə qədər Prezident aparatının ictimai siyasi şöbəsi baxıbdır bu məsələlərlə bağlı və şöbə müdiri olmuş olan Əli Həsənov indiyənə qədər istəyibdir ki, hamı onun yanında olub onun fikirlərini səsləndirsin və onun maraqlarına uyğun gəlməyən halda həmin media qurumunun belə köklü şəkildə ifadə edilsək başına oyun açıbdır. Baxın, Azərbaycan hakimiyyəti tez-tez qeyd edir, həm də bunu qeyd edir ki, biz jurnalistlərə ev veririk, jurnalistlərə dəstək göstəririk, bu qədər kütləvi informasiya vasitəsi bizdən maliyyələşir, dövlətdən maliyyələşir. Bəs bu, ümumiyyətlə, kütləvi informasiya vasitələrinin dövlət qayğısı varmı? Ümumiyyətlə, gəlin ona birinci növbədə biz baxaq ki, kütləvi informasiya vasitələrinin dövlət qayğısı olmalıdırmı? Mən hesab edirəm ki, kütləvi informasiya vasitələrinin kimsə tərəfindən, həmçinin dövlət tərəfindən maliyyələşməsi yanlış bir addımdır. Mətbuata azadlıq verilməlidir. Əgər o mətbuat öz doğrularını cəmiyyətə çatdırmaqla ayaq üstə dayana bilirsə, o mətbuata kimsənin gəlib reklam verməyinin qarşısını almaq lazım deyil. Reklamlar mətbuat orqanlarının adları siyahlaşdırılaraq planlı bir şəkildə həyata keçirilməli deyil. Yəni, bu insan da sahibkardır, istədiyi yerdə reklam verə bilər. Niyə sən onun qarşısını almalısan ki? Niyə bu baş verməlidir? Niyə qara siyahlar olmalıdır? Niyə mətbuat orqanlarının adı həmin qara siyahlarda dərc olmalıdır ki, bu yerdə reklam vermək olar və yaxud olmaz? O ki, qaldı dövlət tərəfindən verilmiş olan mənzillərə, jurnalistlərə mənzillərin verilməsinə mənim özüm faktik olaraq yaxşı baxmıram. Çünki bizim bir sıra həmkarlarımız düzdür, oradan mənzil alıbdılar,
Amma gəlin baxaq görək, hansı mətbuat nümayəndələri, hansı mətbu qurumlarının əməkdaşları mənzillərlə təmin olunublar. Orada təmin olunan mənzil şəraitinin yaxşılaşdırılması üçün tikilmiş olan binadan ev almış jurnalistlərin hansısa biri azad fikri yetərincə ifadə edə bilirmi? Mən buna heç rast gəlmədim. Həmin tikilmiş olan binalarda, həmin mənzillərin bir neçəsi media qurumlarının rəhbərləri tərəfindən götürülmüş olan mənzillər oldu. Hansı ki, mətbuatda bu tirajlandı. Məhər bunlar yanlışdırlarmı? Mətbuat nümayəndələrinə mənzil vermək lazım deyil, jurnalistlərə mənzil vermək lazım deyil. Jurnalistlərə azad mətbuat orqanının fəaliyyət göstərməsi üçün şərait yaradılmalıdır. Zəmin olmalı ki, o insanlar fəaliyyət göstərərək ayaq üstə qala bilsinlər. Yaxşı fəaliyyət göstərsələr, auditoriya onları sevəcək, izləyəcək. Əks tədqirdə onlara baxılmaz. Elə deyilmi? Mən şəxsən bunu belə görürəm. Sən mətbuat nümayəndəsinə mənzil verərəkdən onu öz təsir mexanizminə salıb, sonradan o insana öz fikirlərini mi aşılanmalısan ki, sən bu fikri de, bu fikri demə. Onda hansı azad mətbuatdan söhbət gedə bilər? Sizcə nə vaxta qədər bu belə davam edəcək? Azərbaycanda demokratik dəyərlərin qurulması bütün digər sahələr kimi mətbuata da sirayətini eləyər. Əgər digər sahələrdə olsa, Azərbaycanda bu günləri biz demokratik dəyərlər deyəndə barmaqla sayıla biləcək media qurumlarından başqa hansıları görə bilirik? İnsanların sözlərini çatdırsın, fikirlərini çatdırsın, kimsənin belə deyim, fikirlərini çatdırılması üçün tribuna olmayan yerlər. Əgər nə vaxtsa tamamilə sıradan çıxardılarsa və mətbuat azad şəkildə fəaliyyət göstərərsə, o zamana qədər davam edəcək. Bunun davam eləməyini ən yaxşı bariz nümunəsi ondan ibarət olacaqdır ki, kütləvi informasiya vasitələrində sərbəst şəkildə ən azından reklam götürə bilmə səlahiyyəti olsun. Reklam götürə bildikdə onların qara siyahlardan adları çıxartıldığı şəraitdə biz bu sahədə müəyyən yumuşalmaları hiss eləyə bilərik. Faktiki olaraq o yumuşalmaların heç biri yoxdur Azərbaycanda. Əgər necə biz yumuşalmalardan söhbət gedə bilərik, nə vaxta qədər davam eləyə biləcək deyirsiniz? Əgər bu günləri şəxsən mənim özümün məhkəmə proseslərim süründürməçilik halında davam eləyirsə, mənim ölkədən çıxışma qadağan qoyulursa, şərti azadlığım hələ də davam eləyirsə, o zaman hansı azadlıqdan danışa bilərik? Əzbəy, sonda belə bir sual var. Sosial Tədqiqatlar Mərkəzi Azərbaycanda medialanmış haftanın sosioloji tədqiqi və İsmail Rəy sorusunun kesildiyini açıqladı. Sorunun nəticəsi belədir ki, onların 87,6% həmin əhalinin 87,6% xəbəri ilkin olaraq ASTV-dən alır. Daha sonra siyahı uzanır ARB 60,8%, İsmail Televiziyası 37,7%. Ümumiyyətlə, bu səslənən bu soruna siz razısınızmı? Baxın, İnsanların müxtəlif yerlərdən informasiya almaqları çox sərbəstdir. Heç şübhəsiz ki, bir qisim insan ASTV-dən də informasiya ala bilər. Amma o siyahının başında ASTV-nin gəlməsi, bunu kimdən soruşsanız, o özü belə buna inanmaz. Hətta onu hazırlayan insanlar ona inanırlarmı? Və həmin insanlar xəbərləri ASTV-dən alırlarmı? Siz həmin sorğunu açıqlayan insanların özlərindən soruşsanız, onların özləri belə ilkin informasiyanı ASTV-dən almadıqlarını deyərlər, əgər real sorğu olarsa. Və ASTV-nin bu qədər öndə olması nəinki mənim tərəfindən, heç kəs tərəfindən qəbul edilməzkən ASTV bu qədər obyektiv və ilkin informasiyanı çatdırmağa malik olan bir qurumdur. Mən qətiyyən inanmıram.